Sustum, son görüşdə dinə bilmədin. Çağırdım, o yoldan dönə bilmədin. Səndən nə istədim, yenə bilmədin. Qəlbini aldatdı hansı səsindir? Kimdən xəbər alıb səni bəsindir? Göz yaşım, baxışın duyğularımda, son nəğmən sızlayan könül tarımda. Mənə həsrət dolu yuxularımda, hər gecə çağıran sənin səsindir. Kimdən xəbər alım sənə bəsindir? Yetişdi Vüsalın acı sonu da, dəyişdi sevginin ruhu, donu da. Qoşa xəyalımız vardı, onu da kiminsə xətrinə doğra kəsindir. Kimdən xəbər alım sənə bəsindir? Gəlmişəm bəxtinə yar olmaq üçün, sən özün tələsdin ayrılmaq üçün, yenidən boynuma sarılmaq üçün, mənim bircə kəlmə sözüm bəsindir, kimdən xəbər alım səni bəsindir? Biz nəyi itirdik? Biz nəyi itirdik, tapdıq gör nəyi? Könlümdə şeirimin acı köynəyi, son dəfə istədim səni görməyi, bəlkə son günümdür, son nəfəsimdir. Kimdən xəbər alım səni bəsindir? Kimdən xəbər alım səni bəsindir?